Rusiya qoşunlarının Ukraynaya hava hücumları davam edir. Dnepropetrovsk vilayətinə raket hücumunda 8 mülki şəxs həlak olub. Dövlət Fövqəladə Hallar Xidmətinin məlumatına görə daha 29 nəfər xəsarət alıb. Təkcə Dnepr şəhərində raket zərbələri nəticəsində 5 mərtəbəli bina qismən dağıdılıb. Şəhərdə təxminən 1000 kvadrat metr ərazidə yanğın baş verib. 2 nəfər həlak olub, 20 adam yaralanıb. Eyni zamanda Sinyelnikovada 4 fərdi yaşayış evi qismən dağıdılıb, daha onuna ziyan dəyib. İkisi uşaq olmaqla 6 nəfərin öldüyü qeyd edilir. Eyni zamanda biri uşaq olmaqla daha 6 nəfər yaralanıb. Krivoy Rogda isə 3 nəfər xəsarət alıb. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə ümumilikdə Rusiya gecə ərzində Ukrayna ərazisinə 14 pilotsuz uçuş aparatı və 22 raketlə hücum edib. Dronların hamısı, raketlərin isə 15-i hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Ukrayna Silahlı Qüvvələri Rusiyanın Tu-22 M3 bombardımançı təyyarəsinin də vurulduğunu iddia edir. Stavropol'də qeydə alınan qəza nəticəsində təyyarənin göyərtəsindəki 4 pilotdan biri həlak olub, 3-ü isə xilas edilib. Rusiya tərəfi isə qəzanın texniki nasazlıq səbəbindən baş verdiyini iddia edir. Ukrayna tərəfi növbəti dəfə Rusiyanın Belqrad vilayətinə hava hücumu edib. Rusiyanın hava hücumundan müdafiə sistemi vilayət üzərində 25 hava hədəfini vurub. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında məlumat verib. Gladkov bildirib ki, Belqradda Ukrayna silahlı qüvvələrinin hücumu nəticəsində 3 fərdi yaşayış binasının pəncərələri sınıb, fasadlar dağılıb. 4 anbara ciddi ziyan dəyib. Krımda da partlayış səsləri eşidilib. Sevastopol üzərində hava hədəfinin vurulduğu bildirilir. Yerli icra orqanlarının məlumatına görə hücum nəticəsində infrastruktur obyektləri zədələnməyib. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər.